Xarkovda Azərbaycan konsulluğunun binası vurulub. Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsi Xarkov şəhərindəki Fəxri konsulluğun binasının vurulması ilə bağlı məlumat yayıb. Nazirliyə istinadla xəbər verir ki, məlumatda Azərbaycanın Fəxri konsulluğunun binasının yerləşdiyi əraziyə endirilən hava zərbələri nəticəsində Fəxri konsulluğun binasının ciddi dağıntılara məruz qaldığı bildirilir. Eyni zamanda konsulluq əməkdaşına məxsus avtomobil istifadəyə yararsız hala düşüb. Fəxri konsulluğun əməkdaşları xəsarət almayıb və hazırda təhlükəsiz yerdədirlər deyə məlumatda qeyd olunub.